Bugün Xəzər Universitetində artıq 2 ildən artıq fəaliyyət göstərən Elm Sənət Məclisimizin 23-cü toplantısıdır. Bu toplantımızda Sigmund Freud və yaxud Freud psixoanalizin atası bu mövzunu qoymuşuq, bu mövzunu müzakirə edəcəyik. Bu mövzu ətrafında məruzə olaraq müzakirələr keçiriləcək. Birinci sadə, belə deyək ki, lingvistik mən qeydlərdən başlamaq istəyirəm. Ümumiyyətlə, latın qrafikasından istifadə edən, latın qrafikası əsasında qurulan əlifbaları olan xalqlarda, yəni əsasən Avropa və Amerikada, belə bir qayda var. Əgər bir xalq, məsələ Alman xalqı, öz xüsusi isimlərini, adı necə yazırsa, latin qrafikasında, bütün digər xalqlar da onu dəyişdirmədən elə yazırlar. Bu qəbul olunub, o cümlədən bizim qonşumuz Türkiyədə də bu belədir. Yəni, bir bayramı ingilislər, ingilis dilində necə yazırlarsa, türklər də həmin hərflərdən eyni cür yazırlar. Əgər orada, məsəl üçün, W hərfi varsa, elə onu da, William, yaxşı Shakespeare, onu necə yazırlarsa, o kitab, onu da elə yazırlar. Bu qəbul olunubdur. Bu belə də olmalıdır, çünki sözü, termini, adı hər dil özünün fonetikasına, özünün tələffüzünə uyğunlaşdırsa, onda bir ad 10-15 cür yazırlar, hərə bir cür yazırlar. Biz bu cür latın əlifbasından istifadə edən xalq kimi, yəni bütün bu ümumi qəbul olmuş qaydada biz də ondan istifadə eləsək yaxşıdır. Biz çox zaman ondan istifadə eləmirik, onun da səbəbi odur ki, biz Kirildən gəlmişik və Kirildə o mümkün deyildi, artıq başqa əlifbaydı, onda belə deyək ki, çevirirdilər. O cümlədən söhbət bu yazılışdan gedir. Almanlar, mən deyilər, Sigmund Freud. Hamı bizdə Azərbaycanda və Rusiyada Freud deyirlər. Səbəbi sadəcə odur ki, Ruslar Kiril əlifbasından yazanda Freud yazırlar. Amma deyilmə və yazılış budur və deyilmə qaydası da Freud-dur. Mən yadıma düşür ki, aspirantura gedəndə mən Moskva Dövlət Universitetində oxumuşam. Orada bir 20-ci əsrin çox böyük bir riyaziyyatçısı vardı, klassik. O, von Neumann deyirik biz, John von Neumann. Hansı ki, bu indi kompüterlərin əsasını qoyan insandır. Riyaziyyatın kvant mexanikasının əsasını qoyanlardan biridir. Riyazi ekonomikanın əsasını qoyanlardan biridir. Yəni, çox nəhəng bir insandır. Mən gedəndə gördüm ki, seminarda hamısı von Neumann deyir. Mən biraz çaşdım ki, niyə bu von Neumann? Çünki orada o böyük görkəmli alimlər idi. Almanı almanca okuyurlar, ingilisi ingilisə necə lazımdır o görkələr, von Neumann. İndi Sigmund Freud əslində anadan olanda onun adı belə yazılmıyıb. Deməli, M-dən qabaq İZ iki hərf olubdur. Sigismund, belə deyək ki, oxsa. Amma Freud elə cavan vaxtından qərara gəlib ki, biraz adını sadə yazsın. Onu sadə yazanda bu alınıbdır, Sigmund Freud. Biz keçən seminarımızda Nietzsche barədə çox maraqlı müzakirələr apardıq və mümkündür ki, orada qismən dedik ki, bu intibah renesans dövründən sonra Avropada bu ağlın, idrakın gücü, onun qüdrəti tərənnüm olunurdu. Çünki 17-ci əsrin əvvəllərində Galley və Kepler kimi nəhənglər əmələ gəldi ki, elmdə böyük inqilab elədilər. Müasir elmin, müasir təbiət elmlərinin əsasını qoydular ciddi sürətdə. Onlarla paralel olaraq filosoflar da, belə deyək ki, ağlın, gücün, qüdrətini
müəyyən mənada vəsf edirlər. Descartes kimi, Bacon kimi təcrübənin rolunu qeyd edirlər. Sonra Spinoza, biraz onlar da orada Spinoza həmən belə deyək ki, fikri inkişaf elətdirirdi. Amma get-gedə vəziyyət dəyişdi. Artıq 19-cu əsrdə şübhəçilik və irrasionalizm deyilən cərəyanlar meydana gəldi. Yəni, ağıl yox, mümkündür ki, hisslər, mümkündür ki, iradə birincidir. Arthur Schopenhauer adlı filosof bu məsələni kifayət qədər ciddi şəkildə qoymuşdu. Onun bir pessimist, bir ona irrasionalizm deyirlər. Çünki o deyirdi ki, kör istək hər şeyi həll edir. İnsan öz xarakterinin quludur. Bu daha agresiv şəkil aldı müəyyən mənada. Bura agresiv, irrasionalizm deyirlər Nietzsche-də. Nietzsche barədə də keçən dəfə çox gözəl bir seminarımız oldu. Bunlar daha çox fəlsəfi yanaşmalarıydı. Sonra çox parlaq bir insan meydana gəldi, Sigmund Freud. Artıq 19-cu əsrin ikinci yarısında yaşayıb, 20-ci əsrin də birinci yarısında uzun ömür sürüb. Müasir, ümumiyyətlə, psixologiya elminin banilərindən biri, psixologiyanın mühüm qolu hesab olunan psixoanalizin atası, tarixdə ən məşhur insanlardan biri, ən ziddiyyətli insanlardan biri. Bunun Freud'in bütün belə deyək ki, fəlsəfəsi oydu ki, şuur bizim hərəkətlərimizdə, fəaliyyətlərimizdə, istəklərimizdə şuur deyil, şuur altında gedən proseslərdir. Buna bəzən təxtə şuur deyirlər bizim ərəb terminologiyasında. Türklər buna bilinc altı deyirlər, şuur altı. Bu çox şeyi həll edir, şəxsiyyəti o formalaşdırır. O da qismən uşaq vaxtındakı uşaqlıq təcrübələrlə bağlıdır. Hətta belə deyək ki, o zaman bəyyən bir şəhvətlə bağlıdır. Bunu da Freud biraz universallaşdırmağa çalışdı. Çalışdı ki, hər şey onunla izah eləsin. Adətən hər şeyi izah edəndə orada problemlər də çıxır. Amma Freud çox məşhur oldu. Onun böyük davamçıları əmələ gəldi. Sonra onu biraz dəyişdirmək istəyənlər neo-freudizm əmələ gəldi. Onun əhli iddiaları əmələ gəldi. Və o zamandan təxminən 100 ildən artıq bir müddətdir ki, Freud ən çox müzakirə olunan, ən çox mübahisə doğuran bir müəllif oldu. Ümumiyyətlə, geniş mənada müəllif oldu. Və onu sevənlər də, sevməyənlər də Freud'in böyük insan olduğunu və onun Freud'in çox fundamental fikirlər meydana gətirdiyini qəbul etdilər. Freud'i sevən, ona pərəstiş edənlər arasında Einstein, Thomas Mann, Stefan Zweig və eləxir, və eləxir və Freud'in varlığı, nəzəriyyəsi tək psixologiyada deyil, fəlsəfədə, antropologiyada, sosiologiyada, dinşünaslıqda, incəsənətdə, ədəbiyyatda və bir sıra sahələrdə çox böyük izlər bıraxdı. Mən əlbəttə Freud'in artıq ümumi sözlər dedim, daha konkret, daha dəqiq və ciddi danışmaq üçün, mütəxəssis sözü demək üçün bugün məruzəçimiz bizim gənc mütəxəssisdir, Ülkər İsayeva. Qısaca mən təqdim edeyim ki, Ülkər Xəzər Universitetində oxuyubdur, bakalavr dərəcəsində, amma psixologiya ilə, xüsusən klinik psixologiya ilə məşğul olmaq istəyirdi. Azərbaycanda belə bir məktəb yoxdur, ona görə biz onu göndərdik, o 2 il Amerikada oxudu, bakalavrın 2 ilini Amerikada oxudu, Los Angeles-də. Məşhur bizim Kaliforniya Universiteti, Los Angeles Kaliforniya Universitetindən bağlı Santa Monica College vardı, orada oxudu.
psixologiya dərslərinin əksəriyyətini oradan götürdü. Sonra bir il Türkiyənin ən məşhur psixoloji məktəbi olan Boğaziçi Universitetində oxudu. Bakalavr dərəcəsini alandan sonra bizim Xəzər Universitetinin peşə məşğulluq mərkəzində bir qədər o işlədi. Sonra İngiltərənin York Universitetinin neuroelm üzrə, kognitiv neuroelm üzrə magistraturasına daxil oldu və oranı bitirdi. Neuroelm bu dəqiqə dünyanın ən belə deyək ki, dəbdə olan, ən çətin, ən ciddi bir elm hesab olunur. Bu bütün bu elmlərin sintezi, yəni biologiya, kimya, fizika, riyaziyyat, dilçilik, fəlsəfə, psixologiya, fiziologiya və ilaxır bunların kəsişməsində dayanan bir elmdir. İnsan beyninin və sinir sisteminin fəaliyyətini öyrənir. İnsanın fəaliyyəti, onun davranışı, onun gördüyü işlər, düşüncəsi necə əks olunur onun beynində. Və burada fizikanın inkişafı çox böyük rol oynadı. İndi magnet rezonans tomoqraflar deyirlər, o imic surət götürən aparatlar çox yüksək. Onlar vasitəsilə beynin hər nöqtəsini öyrənirlər, neuroscience, neuroelm deyilən əsas bununla məşğul olurlar daha çox bu işlərlə. Əldə olunan nəticələr çox azdır. Böyük dəriyyə kimi orada açılmamış məsələlər olur. Amma artıq həll olunan məsələlər də qeyri-adi dərəcədə cazibəli, qeyri-adi dərəcədə vacibdir. Mən istəyirəm sözü Kərəm edirəm. Buyurun ki. Yenə demək istəyirəm ki, təvazökarlıqdan uzaqlaşmaq istəyirəm. Demək istəyirəm ki, bu mövzu çox maraqlı mövzudur. Niyə? Əslində, Freud, Sigmund Freud, mən bir psixolog olaraq Sigmund Freud'un bəzi yanaşmaları ilə, bəzi fikirləri ilə, nəzərləri ilə çox da razılaşmıram. Niyə? Çünki Sigmund Freud psixoanalizin atasıdır. Psixoanaliz psixoterapiyaya bir yaxlaşımdır. Mən bir psixolog olaraq, bir terapeut olaraq kognitiv davranış terapiyasına daha çox simpatiya göstərirəm. Bəs onda belə bir sual yarana bilər ki, niyə Freud? Niyə Freud'u seçib mövzu eləmək istədik? Bunu başa salmaq üçün biz birlikdə Freud'un təliminə və psixologiyada qoyduğu izlərə, təsirinə baxacaq. Ancaq Freud'dan danışmazdan əvvəl mən biraz psixologiyaya giriş vermək istəyirəm. Burada çünki psixologlar, bir psixolog bilirəm burada oturur, başqa bilmirəm psixolog var yoxsa yoxdur. Ona görə biraz psixologiyaya giriş vermək istəyirəm, biraz terminlərlə danış eləmək istəyirəm sizə. Psixologiya insan davranışını və mental prosesləri öyrənən elmdir. Deməli, psixologiyanın bir neçə növü var. Buna aiddir davranış psixologiyası, kognitiv psixologiya, kliniki psixologiya, sonra təhsil psixologiyası, sosial psixologiya və inkişaf psixologiyası və bir neçə başqa növlər. Psixologiya elmi ilkin mərhələdə fəlsəfə və biologiya elmindən başlanğıcını almışdır. Yəni, o elmlərdən başlayıb inkişaf etməyə başlamışdır. Psixologiya haqqında müzakirələr çox uzun vaxtlara gedib çıxır. Hətta Yunan alimləri, Aristotel və başqaları da onun haqqında, psixologiya haqqında öz fikirlərini bildirmişdilər. Psixologiya sözü, Yunan sözü psixi sözündən götürülüb ruh deməkdir. Ruh, zehin, beyin deməkdir. İlk dəfə psixologiya bir elm kimi 1800-cü illərin ortalarında Leipzig, Almaniyada Wilhelm Wundt deyilən bir alimin eksperimental psixologiya laboratoriyasını yaratmasından sonra bir elm kimi tanınmışdır. Ondan əvvəl isə psixologiya haqqında danışılırdı və ancaq ümumi belə fikirlər var idi. Ancaq Freud'un rolu ondadır ki, Freud'dan əvvəl psixologiyanın daha çox mental proseslərini öyrənirlər və şuuru öyrənirlər. Freud'dan əvvəl şuur altına və şuurdan xaricdə olan
şuur altı veya şuur öncesi diye böyle bir merhaleler var. Onlara hiç kim fikir vermemişti. Yani psikologlar arasında elmi fikir veren olmamıştı. Tabii ki ondan evvel bazı alimler o fikirlerini bilmişti, şuur altında olması barədə. Ancak elmi arayış tətbiqat aparmamışdılar. Freud insanın şuur altında öğrenmeyle psikanaliz deyilən anlayışı yarattı. Psikanaliz sözü çok vaxt psixoterapiya sözüyle səhv salınır. Ancak psixoterapiya ve psixoanaliz fərqli şeyler. Çünkü psixoanaliz psixoterapiya bir yanaşım kimidir. Bundan əlavə kognitiv yanaşma, sosial yanaşma, davranış yanaşma, humanist yanaşma, biyoloji yanaşma ve başka yanaşmalar da var. Psixoanaliz de onlar kimi bir yanaşmadır psixologiya. Müasir psixologiyada terapevtler tarafından istifadə olunan iki en büyük yanaşma var burdaydı. Tabii ki çokları istifadə olunur ama iki tane en büyük yanaşma var. Bunlardan biri kognitiv davranış psixologiyasıdır. O birisi ise psixoanalizdir. Yani Freud'un büyüklüğü burada görünür ki, demek olar ki bir əsrdən çoxdur. En birinci yaradan terapiyalardan biri olan psixoanaliz hələ də en büyük, en çok işlenilen psixoterapiya növlərindən biridir. Sigmund Freud 1856-cı ildə indiki Çekiya Respublikasının ərazisində yerləşən əvvəlki Avstriya Macaristan İmperiyasının bir hissəsi olan Freiburg'da anadan olmuşdu. Deməli, onun atası orta yaşlı bir Yahudi taciriydi, Yun taciriydi və özündən 20 yaş kiçik olan qadınla ikinci evliliyindən Freud dünyaya gəlmişdi. Onlar 3 yaşında ailesiyle beraber Viyana'ya köçmüştüler. Yahudi olduklarına göre problemler yarandı ve bunlar Viyana'ya köçmeli oldular. Demek olar ki hayatının en büyük hissesini bu şehirde geçirmişti. Ancak 1938-ci ilde bazı problemlere göre bu şehri terk etmeye mecbur kalmış ve Londra'ya yerleşmişti ve orada bir yıl yaşadıktan sonra 1939-cu ilde uzun müddət mübarizə apardığı xərçəng xəstəliyindən vəfat etmişdir. 1870-ci ildə, yəni ki 17 yaşında olanda Freud Viyana Universitetinin tibb fakültəsinə qəbul olmuşdur. Ancaq Freud heç bir zaman əslində tibb oxumaq istəmirdi. Freudun arzusu daha çox biologiya, yazologiya ilə məşğul olmaq idi, elmi tədqiqatlar aparmaq idi. Tibb Universitetine daxil oldu 1873-cü ildə və 1881-ci ilə qədər bu universiteti bitirmədi. 1876-cı ildə 1882-ci ilə qədər Ernst Brücke'nin Fiziologiya İnstitutunda elmi tədqiqatla məşğul olmuşdur. Ümumiyyətlə, Ernst Brücke'nin baxışları, nəzər nöqtəsi onun sonraki həyatına, sonraki yaratdığı nəzəriyyələrə çox təsir göstərmişdir. Brücke ve onun tədqiqatçılarının əsas baxış nöqtələri ondan ibarət idi ki, onlar o zamanlar qəbul olan bir ideyanın tərəfdarları idilər. Yəni onlar deyirdilər ki, hər şey, dünyada baş verən bütün vacib proseslər kimya, fizika elmləri vasitəsilə izah edilə bilər. Ancaq bununla onlar biologiya elmini tamamilə ruhsal, dini mövzulardan uzaqlaşdırdılar. Və Freud həyatının axına qədər bu fikrə sadiq qalmışdı və onun bütün işlərində bu fikrin hökm sürdüyünü görmək olar. Və o bütün vacib psixoloji proseslərin, düşüncələr, fantaziyalar, hisslər və başqa psixoloji proseslərin səbəb və nəticə prinsipi deyirlər buna, ingiliscə cause and effect relationship deyirlər buna. O proseslə başa salındığını göstərmişdir bütün nəzəriyyələrində. Səbəb və effekt teoriyası fəlsəfədə işlənilir. Yəni, heç bir şey səbəbsiz baş vermir. Nəyinsə bir başlanğıcı olmalıdır. Çünki artıq burada dini mövzular aradan çıxmalıdır istər-istəməz. Biraz əvvəl qeyd etdiyim kimi, Freud daxil olduğu Viyana Universitetinin tibb fakültəsini ancaq 8 ildən sonra bitirə bilmişdir. Bunun da səbəbi var idi, təbii ki. Səbəbi onda deyil idi ki, oxuya bilmirdi və ya başqa səbəblər yox idi. Sadəcə, dediyim kimi, tibbə heç bir zaman çox dərin maraq göstərməmişdi. O, Ernst Brücke'nin laboratoriyasında qalıb, elmi tədqiqatla məşğul olmağı daha çox
daha maraqlı bulur, daha maraqlı görürdü. Ancaq 1882-ci ildə öz gələcək həyat yoldaşı Marta ilə tanış olub, onu sevəndən sonra başa düşdü ki, ailəsini dolandıra bilməyəcək laboratoriyada qalıb işləsə. Ona görə universiteti bitirib, çox həvəssiz olsa da tədqiqatın başını buraxır və 3 ilini Viyana hospitalında tibbi praktikalı məşğul olmağa başlayır. 1885-ci ildə Freudun həyatında çox böyük bir dəyişiklik baş verir. O, qazandığı dövlət qrantı vasitəsilə 6 aylığına Parisə gedir və bu dönəmin məşhur neyroloqlarından olan Jean-Martin Charcot'un yanında, onun yaratdığı Salpetriye nevroloji xəstəxanasında təhsil almağa tap kazanır. Jean-Martin Charcot o zamanlar histeriya, apatiya və hipnoz mövzularında ilkin çalışmalarıyla bütün Avropada məşhur olmuşdur. Histeriya, 19-cu əsrdə histeriya xəstəliyi beyin və sinir sistemi zədələnmədən, yəni beynə heç bir hasar gəlmədən, başqa heç bir bioloji səbəb olmadan paraliz, insanların paraliz keçirməsi, nitq anormallığı, sonra yaddaş pozuntusu, ürək bulanması, qusma, xəyal görmə, halüsinasiyalar görmə kimi simptomların mövcud olduğu xəstəlik kimi tanınırdı. Bu dəqiqə müasir psixologiyada belə bir xəstəlik yoxdur. Müasir psixologiyada buna daha çox deyirlər həyəcan anormallığı və ya depressiya və ya başqa bir somatizasiya adlandırırlar xəstəliyi. Amma o zamanlar belə bir ciddi xəstəliklə başa gələn, belə xəstələri yaxşılaşdıra bilən və bu sahədə elmi tədqiqatlarla məşğul olan insan olduğu üçün Charcot çox tanınmışdır. Təbii ki, Charcot'un yanında çalışdığı dövrlər Freud'un psixologiya maraqlığını daha da artırmışdır. Çünki ondan əvvəl nörolojidən başqa dermatologiya və başqa tibb elmlərindən daha yaxın idi. Çünki zoologiyanın maraqlandığı üçün Freud. Sonra Charcot'un yanında işlədikdən sonra daha çox nörologiya, psixologiya marağı artmağa başlamışdı və Viyana'ya döndükdən sonra, o 6 ay təlim keçdikdən sonra, Viyana'ya döndükdən sonra Freud Paris'də üzərində çalışmış olduğu histeriya və hipnoz mövzularında seminarlar verməyə başladı. Ancaq bu seminarların Viyana psixiatriya çevrəsində çox da anlayışla qarşılanmadığını gördü. Bunun da səbəbi zamanənin Viyana psixiatriya və nörologiya çevrəsi Charcot'un xəstələrlə apardığı bu praktiki tədqiqatların nəticələrinin həddindən artıq qabardılmış, şişirdilmiş olduğunu düşünürdü və buna görə də onun hətta şarlatan bilə adlandırırdılar Charcot'u. Ona görə Freud biraz məyus oldu o zamanlar. Nə edəcəyini bilmədi. Çünki artıq nə Viyana psixiatriya çevrəsində uyğun gələ bilir, nə də ki, gedib başqa bir yerdə Parisə qayıda bilir. Viyana'da qalmalı və bir iş görməli idi o zamanlar. O zaman o qərara gəlir ki, öz şəxsi tibbi mərkəzini açsın və yaxın dostu olan, özündən çox böyük olan, yaxın dostu olan Yahudi həkim dostu Joseph Breuer tərəfindən göndərilən histeriya xəstələri ilə məşğul olmağa başladı. Ümumiyyətlə, Breuer Freud'un həyatında atar olunu istəlmişdi. Yəni, həmişə ömrü boyu ona maddi və mənəvi yardımlar göstərmişdi. Çünki Freud'un heç zaman pul olmurdu, heç vaxt pulu çatışmırdı və Breuer ona həkim kimi, biraz daha varlı insan kimi həmişə kömək eləməyə çalışırdı. Hətta onlar 1895-ci ildə Histeriya üzərində çalışmalar adında kitabını bir yerdə buraxmışdılar. Amma yenə də həyatlarının sonuna yaxın onların da fikirləri artıq üst-üstə gəlməyə başladı. Necə ki, Freud'un fikirləri sonralar əvvəl əməkdaşlıq etdiyi, dostluq etdiyi alimlərlə fikirləri həmişə axırda ayrılırdı. Çünki çox adamlar onun tam fikirlərini qəbul edə bilmirdilər.